Alabama'nın Birmingham şəhərində vəziyyət indi başqadır. Karalar və ağlar beyzbol komandasında birgə oynayır. 50 il bundan əvvəl bunu təsəvvürə belə gətirmək mümkün deyildi. 1960-cı illərdə vətəndaş və səsvermə hüquqlarına dair qanunun qüvvəyə minməsindən sonra Cənubun qapıları Mayor William Bell və daha 800 seçilmiş rəsminin üzünə açılır. Bell ayrı seçkili qurbanı olan milyonlarla insana təşəkkürünü bildirir. If the back of segregation could be broken here in Birmingham. İrqçiliyin beli bu şəhərdə qırılıbsa, bu başqa yerlərdə də mümkündür. Bu yaxşı ağ və qara, katolik, baptist, müsəlman və yahudini birləşdirir. Onlar birgə bu bəlaya qarşı çıxmalı, birgə Birmingham'ı dəyişməlidir. Mississippi ştatında bu qadın vətəndaş hüquqları hərəkatından ilham alaraq öz siyasi karyerasını qurub. 1968-ci ildə ilk qara dərili qadın kimi Madison vilayətinə nümayəndə seçildim. Milton Anderson inteqrasiya edən Cənubun daha bir yetirməsidir. 1963-64-cü illərdə mənim kimi sadə bir ailədən olan insanın kollec prezidenti olacağını ağla gətirmək mümkün deyil. Birmingham şəhərinin meri Bill yeni beysbol stadionu kimi şəhərin iqtisadi inkişafına çalışır. O, eyni zamanda irqlər arası münasibətlərin yaxşılaşdırılması və şəhər sakinlərinin bərabər imkanlardan bəhrələnməsi səylərini davam etdirir. Kimliyindən, yaşama tərzindən asılı olmayaraq hər kəs vətəndaş hüquqları uğrunda mübarizəyə vətən olan bu şəhərdə bərabər imkana malik olmalıdır. Hər şey əladır, xeyr, lakin əvvəllərlə müqayisədə qat-qat yaxşıdır. Gələcək nəsillərin imkanı qat-qat yüksəkdir. Jeff Drew Birmingham'da sığorta şirkətinin sahibidir. Onun dediyinə görə Afroamerikalılar 50 il əvvəl yuxularında belə görə bilmədikləri imkanlar əldə edib. İndi ağlar və qaralar bərabər çalışır. Sosial fəaliyyətlərdə birgə iştirak edirlər. İrqlər arası əlaqələr 50 il öncəsi ilə müqayisədə çox yaxşıdır. Atlanta şəhərinin meri Kasim Reed bu şəhərin ABŞ-da Afrikalı Amerikalıların sıx yaşadığı ikinci şəhər olduğunu deyir. Atlanta metropoliten ərazisi qaralar üçün ən dinamik bölgədir. Çünki burada istedad və ləyaqətə qiymət verilir. Martin Luther King'in sosial və iqtisadi arzuları Cənub ştatlarında reallığa çevrilib. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.